Salam hər kəsə. Dəyərli izləyicilər, dəyərli YouTubeçular. Bu gün biz riyaziyyat dərsinndən natural ədədlər bölməsinin quizini işləyəcəyik. İnşallah hər kəs üçün bir xeyir dəyər. Bəyənib paylaşıb abunə olub mağı unutmayın. Çünki bəlkə siz paylaşaraq kiməsə kömək edə bilərsiz. Nəli riyaziyyat bölməsindən quizə riyaziyyat quiz. İkinci 1-dən başlayaq. Nəli, nəli quiz 1. Natural ədədlər bölməsinin quizlərindəndir bu. İnşallah yaxşı quizolar. Bir dəqiqə gözləyin. Heç özümlə baxmam kimdir. Mhm. Başladıq. Deməli m və n ədədləri sadə ədədlərdir. m və n bərabər olması. n vur n-in neçə natural böləni var? Deməli, n və n sadə ədədlərdirsə, məsələn, bunun biri 3, biri 5, məsəl üçün. Deməli, deyir ki, n vur n-in neçə natural böləni var? Deməli, n vur n 15-in neçə natural böləni var? Deməli, 3, 3-ə bölənlər, 5-ə bölənlər, 1-ə bölən, 15-ə bölən. 4 dənə həm özünə bölünür, həm birə bölünür, həm də hasil olduğu ədədlərə bölünür. Cavab olur 4 dənə. Yəni ki 1 15 ə 3 5 götürdüyümüz ədədlərdir. Deməli cavab 4. Cavab 4 dənə. Ə belə izah edək bunu. m və n ədədləri sadə ədədlərdir. Sadə ədədlər nəyə deyilir? Sadə ədədlər yalnız öznə və vurğu 1-ə e, bölündən ədədlərə. E, belə olduğu halda biz 2 ədəd özümüzdən götürürük. Həm də ədədlər olsun 3 və 5. 3 və 5-i bir-birinə vurduqda 15 eləyir. E, və m və n bərabər deyil şərti də var. İndi in hasilinin neçə natural böləni var deyirsə, bu həm m və n ədədləri, həm 1, həm də n vur n özü olacaq. Deməli n vur n m ayırı əyrı 3 dənə bir də 1 oldumu? 4 e, dənə. Deməli cavab D variantı. 60 ədədinin sadə bölənlərini cəmlə tapın. 60 ədədini sadə bölənlərinə vuruqlarına ayırırıq. Deməli 2 30 2 15 3 5 5 1. 60 ədədinin sadə bölənlərinin <coughs> cəmlini tapın deyir. Deməli bunun sadə bölənləri 2 3 5-dir. Ə, e, sual başqa cür düşə bilər. Məsələn, digər ki sadə vuruqlarını deyə. Sadə vuruqlarını dedikdə eyni ədəddə neçə dərə varsa onun götürəsiz. Amma sadə bölənlər dedikdə müxtəlif sadə vuruqlarını götürəsiz. Yəni 2, 3, 5-i. Ə, e, cəmin dedikdə 2 + 3 + 5 + 5 = 10. Cavab C variantı. Qarşıqlı sadə olmayan ədədlər cütünü göstərin. Qarşılıqlı sadə olmayan şərtinə diqqətlə oxumaq lazımdır. Olmayan deyirsə, olmayanı götürməliyik. Deməli 1-n 12, 24-n 25, 18-n 25, 14-n 21, 15-n 17. Qarşıqlı sadə olmayan ədədlər hazırdır. Əgər bu əbubu pirə bərabər olan ədədlərdir. Məsələn, 15-nin 17-nin əbub əbub əbubu 1-dir, 24-nə 25-in əbubu 1-dir, 18-in 25-in əbubu 1-dir, 1 və 12-nin əbubu 1-dir. Amma 14-nə 21-in əbobu 7-dir. Ona görə də E variantı cavabımız olmayır. Cavab E. B-nin hansı qiymətində B-nin hansı qiymətində ədəd həm 3-ə, həm də 4-ə bölünür? 4-ə tam bölünür. 3-ə və 4-ə bölünən ədəd 12-ə bölünür. Bu təbiəti haldır. Yəni ki, e, həm 3-ə, həm də 4-ə tam bölünməsini istəyirsə, 4-ə bölmə əlaməti son 2 rəqəmi eyni olarsa. Yəni ki, 8 ilə -si, yandı 8 olarsa, e, yəni Əgər olarsa, son iki rəqəmi 4-ə bölünərsə, bir də son iki rəqəm eyni olarsa, həmin ədəd 4-ə bölünür. Eee, deməli, 3-ə bölünmə əlaməti isə rəqəmlərinin cəmi 3-ə bölünməlidir. 20 indi misalımızı həll edək. Deməli, b-nin hansı qiymətdir? 1-inci 3-ə 3-ə eee, 3-ə bölmə əlamətini izah edək. 3-ə bölünən ədəd dedik ki, rəqəmlərinin cəmi 3-ə bölünməlidir. 2 dəyər 4 üstəgəl 3 üstəgəl 8 bərabərdir 17-yə. Eee, deməli 2 üstəgəl 4 6 9 17. Deməli, eee 17 Qura e, 81 e, B-nin yerinə 1 olarsa 3-ə bölünür, amma 4-ə bölünmür. Çünki son iki rəqəm 4-ə bölünmür. O, o 4-ə bölmədiyi nə görə. Amma biz bunun yerinə eee neçə qoysaq? 4 qoysaq. 84 4-ə bölünür, həm də 3-ə bölünür. Eee rəqəmlərin cəmi 21 eləyir. 4 oldu B 4 olduqda. Ona görə də cavabımız D variantı. Cavabımız 4 olur. E, 27. 1734 e, + 8765 * 1765 cəminin 9-a bölünməsindən alınan qalığı tapın deyir. E, biz bunu iki hissəyə ayırırıq. Birinci hissə toplamanın e, biri yox. Biz misal O, e, misalımız bizim 3 hissədən ibarətdir. Amma birinci e, ilk hissəsi başa salım. Birinci cəmləri təbii fərqli, fərqli hissəyə bölüb toplananları, yəni, e, deməli 1734-ün e, 9-a bölünməsindən alınan qalığı tapmalıyıq. 1734-ün 9-a bölünməsindən alınan qalıq, e, deməli ə e, imetdə bölməsindən 9-a bölməsindən alınan qalıq bizim onun 7-dir. 2734-ün 9-a bölməsindən alınan qalıq 7-dir. 2-ci e, tərəfimiz 8765 quruşun 2765 hasilinin 9-a bölməsinin qalığını tapmalıyıq. Bundan dötürüb biz e, vurulan e, vurulanların hər bir tərəfin ayrı-ayrı qalıqını tapıb onların qalqlarını bir-birinə vurub sonradan 9-a bölüb qalığını tapalıyıq. Sonra həmin qalığı e, 2734-ə böləndən 9-dan alınan qalıqla toplayaraq sonra təkrar 9-a bölürük, alınan qalıq bizim cavabımızdır. E, başlayaq. 8765 2 e, 8765 bölünsün 9. E, 87-də 9-9 dənə çıxılsın 81 qaldı 6. 66-da e, 9 7 dənə çıxılsın 63 qaldı 35. E, 35-də 9 e, 3 dənə çıxılsın 27 qaldı 8. Deməli 1-ci sənin qalığını tapdıq, tapdıq 8. 1765-i indi təkrarən 9-a bölürük qalığını tapırıq. 27-də 9 3 dənə çıxılsın 27 qaldı Ə, qalıqda heç 0 65-i yazırıq 65-i 9-a böləndə qalır 65-i 9-a böləndə qalır ə, 7 dəfədir çıxısı 63 qalığı 2 8 vur 2 8-i 2-yə vururuq 8 vur 2 = 16 16-nı 9-a böldükdə qalıqda nə qalır ə, qalır 7 Deməli əvvəlcə dediyim kimi təkrar edirəm toplananları fərqli-fərqli hissələrə -fərqli ayırırıq Deməli 2734 ayrı, 8765 vurulsun 2765 ayrı. 2734-ün 9-a bölməsindən alınan qalığı tapırıq. 2734-ün 9-a bölməsindən alınan qalıq olur 7. Bu bir qramı. Sonra ikinci toplanan tərəfə baxırıq. 8765 vurulsun 2765 tərəfindən 9-a bölməsindən alınan qalığı tapırıq. Yəni toplananın ikinci tərəfi də bu. Ə, ə hörmətli izləyicilər. Bu toplananın ikinci tərəfi oxumaqla bərabər həm də iki ədədin hasilidir. İki ədədin hasilini göstərilibdirsə bizə. Ə, ilk öncə birincinin 9-a bölməsindən alınan qalığı tapırıq. Sonra ikincinin 9-a bölməsindən alınan qalığı tapırıq. Sonra alınan qalıqları bir-birinə vururuq, sonra 9-a bölürük. Həmin qalıq həmin iki hasilin 9-a bölməsindən alınan qalığının cavabıdır. Evəli 8765-dən alınan qalıq 8, 2765-dən alınan qalıq 7. 8 vur 7-ni də əridir. 8 vur 7-ni də eləyir 56. 56-nın 9-a bölünməsindən alınan qalıq olur 6 dəfə qalıq 2. Qalıq 2 oldu. eee galıq 2 oldu